Amerika Birleşmiş Ştatlarının Boston şəhərində baş verən iki partlayış nəticəsində bir uşaq olmaqla 3 nəfər ölüb. Yaralıların vəziyyəti kritikdir. 144 nəfər yaralıdan 25-nin durumu daha ağırdır. Onlardan onu isə uşaqdır. Marafonda iştirak edənlər hələ də hadisənin şokunu yaşayırlar. Prezident Barack Obama partlayışı törədənlərin mütləq tapılacağını və məhkəmə qarşısında cavab verəcəklərini deyib. Baş vermiş partlayış dünya ictimaiyyətini də böyük əks-səda doğurub. Azərbaycan prezidenti də Amerikalı həmkarına başsağlığı verib. Aynısın Washington bürosuna bağlanırıq. Büronun rəhbəri Sevinç Osmanqızı ilə söhbət eləyəcəyik. Hər vaxtınız xeyir olsun Sevinç. Sevinç, terror hücumunu kimin törətdiyi məlumdurmu? Xeyr, hələ məlum deyil. Hələ ki, terror hücumunu törətməkdə şübhəli bilinən heç kəs həbsxanada yoxdur. Amma eyni zamanda bunun yerli bir şəxs olması yaxud xarici terrorçu olması da məlum deyil. Lakin ekspertlər hesab edirlər ki, partlayışın seçildiyi yer və onun miqyası bunun Əl-Qaidənin əlinin işi olmasını düşünməyə imkan vermir. Ona görə ki, adətən məsələn, 2001-ci il 11 sentyabr hadisəsi ilə də biz müqayisə etsək görərik ki, Əl-Qaida adətən daha izdihamlı, daha böyük nəhəng yerləri hədəf seçir və onun qurbanlarının sayı da daha çox olur. Bu, ola bilsin ki, kiçik və yerli Amerikalı bir qrup yaxud fərdlərin əlinin işi ola bilər. Şübhəli şəxslər yaxud maraqlı şəxslərdən bəziləri kimi, məsələn, xarici ləhcə ilə danışan yaxud qara saçlı bir nəfərin adı çəkilir. Eyni zamanda Səudiyyə Ərəbistanlı bir maraqlı tərəfində adı çəkilir ki, o özü də hal-hazırda xəstəxanadadır və o da yaralanıb. Lakin polis onu şübhəli adlandırmağa tələsmir və onu yalnız maraqlı adlandırır və onun dindiriləcəyini deyir. Sevinç, bəs nəyə görə marafon? Yəni, axı bundan əvvəllər hədəf obyektləri, böyük ticarət mərkəzləri, meydanlar olurdu. Bu həqiqdən çox maraqlıdır. Ona görə ki, ənənəvi olaraq ABŞ-ın ən zəif həlqəsi, ən zəif yerləri məhz bu cür böyük ticarət mərkəzləri idi, meydanlar idi. Elə narahatlıq doğrudan da odur ki, ola bilsin ki, bu yeni bir terror taktikasıdır. Yəni, ən çətin qoruna bilən təhlükəsizlik yerlərində, ictimai yerlərdə bu cür hadisələrin törədilməsi. Ona görə ki, ABŞ-ın öz sərhədlərini, aeroport və limanlarında təhlükəsizlik nə dərəcədə gücləndirməsinə asılı olmayaraq, heç kəs bundan sığortalanmayıb ki, hansısa bir gənc, belə deyək, zibil qutusunda yaxud poçt qutusunda zibil yeşiyində bir kiçik bir əldə qarma bomba gizlətməyəcək. Ona görə də bütün bunlar heç bəsiz narahatlıq doğuran məqamlardır. Və əgər həqiqətən də terrorçunun yaxud şübhəlinin yaxud günahkarın Əl-Qaidə ilə əlaqəsi təsdiqlənərsə, bu Obama administrasiyasının tənqidinə səbəb olacaq. Ona görə ki, Əl-Qaidənin birinci, ikinci və üçüncü şəxslərini məhv etməklə hələ Əl-Qaidənin məhv edildiyini düşünmək səhvdir, səhv olardı və bu partlayış deməz bunu bir daha sübut etmiş olardı. Sevinç, bəs hücumlar müsəlmanlara qarşı hər hansı qisas, istər fiziki, istər mənəvi müşahidə oluna bilərmi? Siz özünüz hər hansı dəyişikliyin şahidi olursunuzmu? Xeyr, biz heç bir dəyişikliyin şahidi olmamışıq. Əlbəttə ki, bu partlayışdan sonra ümumən təhlükəsizlik tədbirləri gücləndirilib. Metroda, aeroportlarda, yollarda bu tamamilə normaldır. Məsələn, bizim metroda kameramızın yoxlanılması ki, bundan əvvəl heç kəs heç nə demirdi. Lakin bütün bunlar heç şübhəsiz ki, partlayışın terror aktından sonra baş verən yer alan təbii bir prosesdir. Lakin o ki, qaldı adamların narahatlıq keçirilməsi, müsəlmanlara qarşı münasibət dəyişə bilər. Məncə, əsasən 2001-ci il terror hadisələrindən sonra biz ümumiyyətlə ABŞ-ın xarici siyasətində çox radikal dəyişikliklərin baş verməsinin şahidi oldu. Onun ardınca İraq, onun ardınca Əl-Qaidəyə qarşı elan olunmuş və yaxud elan olunmamış müharibə. Ona görə də hal-hazırda bunun ardınca hansısa bir ABŞ-ın xarici siyasətində yaxud hansısa bir hücum əməliyyatlarının baş vermək ehtimalı adamlarda narahatlıq doğura bilər. Lakin ABŞ-ın özündə isə ABŞ çox millətli, çox dinli bir ölkədir, müxtəlif dinlərin qarışdığı bir qazandır. Ona görə də düşünmürəm ki, ölkənin içərisində müsəlman əhalisi bununla bağlı hansısa narahatlıq keçirməsinə bir əsas var. Təşəkkür edirəm, Sevinç. Xatırladım ki, Birləşmiş Ştatlardan aynısın Washington bürosunun rəhbəri Sevinç Osmanqızı ilə danışırdıq.